Bərdə rayonunda 5000 manatlıq mal-qara oğurlayan keçmiş məhkumlar saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Bərdə regional qrupundan Qalan Yusa verilən xəbərə görə, sentyabrın 29-unda Bərdə rayon sakini Məmiyev rayon polis şöbəsinə ərizə ilə müraciət edərək ona məxsus iri buynuzlu heyvanın oğurlandığını bildirib. Məlumatla əlaqədar polis əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Ağdaş rayon sakinləri əvvəllər məhkum edilmişlər Rafiq Xəllov və Nüsrət Hüseynovlar saxlanılıblar. Onlar ümumilikdə vətəndaşlara 5000 manat dəyərində ziyan vurublar. Müsələt, bax, əvvəlcədən isə planlaşdırırdınız orduq edəcəyiniz yerləri, əvvəlcədən öyrənirdiniz mi, yoxsa elə müəyyən edirsiniz ya, bu gün getdi filan yerdən heyvan aparaq? Təsadüfən. Oğladınız heyvanlarını yemirdiniz? Nə qədər qazanc əldə eləmişsiniz, bax, bu orduq hadisələrindən? İşte 500-300 manat. Aranızda bölürdünüz, yoxsa elə, məsələn, bu gün apardıq, mənim sabah apardıq sənin? Bölürdünüz. Heyvanlara hansı bazarda satırdınız, harada satırdınız? Bölürdünüz. Yaxşı, Bərdədən haradan oradınız heyvanlar, neçə heyvan apardınız? Tanımırdım, bilmirdim harada. Bəs necə müəyyən elədiniz? Bilmirəm. Neçə heyvan apardınız? Bir dənə. Axçıq heyvan aparmışsınız? Bir dənə heyvan aparmışsınız. Yox, deyil, bir heyvan aparmışsınız. Bir dənə dan aparmış. Bir dənə dan Bərdədən. Hansı kəndi? Başqa rayonlar hardan aparmışsınız? Tanımam bunu.